Mən İctimai Fəal Məhəmməd Əli Səmədov. Göyçay rayon 1-ci Ərəbsəbil kənd sakiniyəm, İctimai Fəal. Göyçay rayon icra hakimiyyəti başçısı Natiq Ağayev Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 148-1-ci maddəsi ilə məni məhkəməyə verib. Məhkəmə prosesi başlayandan artıq 3-cü, 4-cü, bəlkə də 5-ci məhkəmədir ki, gəlirəm Göyçay rayon məhkəməsinə. Natiq Ağayev öz belə əl altısını, özünün adamı Fatimə adlı şəxsi göndərir bura. Məhkəməmdə səs-küy salır, məhkəməmdə narazılıq yaradır. Cəmaatı söylüyor, təhqir edir, ağzına gələni danışır. Burada söz söhbətdən, mən də məhkəmədən imtina eləmişəm. Hal-hazırda iş Göyçay məhkəməsinin hakimi Gülnaz Qurbanovadadır. Gülnaz Qurbanovadan xahiş elədim ki, Fatimə mənim məhkəməmdə iştirak eləməsin, mənim müraciətim təmin olunmadı. Bundan öncə də vəsadət vermişdim. Vəsadətimi də təmin eləmədi Gülnaz Qurbanova. Göyçay rayonunda məhkəməsində ədalət yoxdur. Ədalət olsaydı birinci növbədə mənim məhkəməmdə vəsadətim qəbul olunardı. Mənim vəsadətimi qəbul eləmədi Gülnaz Qurbanova. İndi də ki Fatiməni buraxma. Deyirəm ki buraxma. Xahiş edirəm buraxma. Əlim ayağım əsir. Birinci qrup əliləm. Sinir xəstəsi olan adamam. Dayana bilmirəm ayaq üstə. Mən nə qədər gəlib getməliyəm məhkəməyə? Bu nə deməkdir? Heç bir əsası olmayan ittihamdır. Halbuki 148-1-in əsaslarına görə mən saxta profildən görə Natiq Ağayevi təhqir eləmişəm. Girin açın baxın. Göyçay Operativ Xəbər Məhəmməd Əli Göyçay Operativ Xəbərə. Girin açın baxın. Mənim barədə orada şəkillər var, videolarım var. Gülnaz Qurbanova bilmir ki, o saxta səhifə deyil. Bu xitam verilməlidir işə. İşə xitam vermir. 4-cü, 5-ci məhkəmədə ki, məni gətirir bura. Fatimə səs-küy salır. Bu nə deməkdir? Mən buradan üzüm Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə tuturam. Xahiş edirəm. Ədliyyə nazirinə tuturam. Məhkəmə hüquq şurasının sədri İnam Kərimova tuturam. Xahiş edirəm Göyçay rayon məhkəməsi barəsində bir tədbir görəsiniz.